Okay Google. Fevral sözü necə yaranıb? Fevral ayının adı qədim Roma mifologiyasından gəlir. Mifologiyada təmizlənmə tanrısı olan Februs həmin aya öz adını verib. Romada fevral ayının ortalarında Februa festivalı keçirilir. Həmin Februanın da bu ay və həmin tanrı ilə əlaqəsi var. Festivalda insanlar ruhlarının təmizləndiklərini düşünürdülər. Tədbir fevral ayının ortasında keçirildiyi üçün həmin aya da ona uyğun fevral adı verildiyi versiyalardan biridir.